İnsanlar nə rahat yol keçə bilir, nə də rahat maşın sürə bilirlər. Sürücülərin və piyadaların yolda məsuliyyətsizliyi kiminsə ölümünə, kiminisə ömrünün axırına kimi şikəst qalmasına səbəb olur. Yol qəzaları əsasən sürücülərin sərhoş halda maşınlarını idarə etməsi, qırmızı ışıqdan keçməsi, piyadaların isə yeraltı keçiddən istifadə etməməsi qanlı faciəyə səbəb olur. Statistikaya nəzər salsaq, ötən ilə nisbətən 36 yol qəzası azalsa da 8 ölüm faktı artıb. Beləliklə, 2013-cü ilin əvvəlindən Bakı şəhəri üzrə 558 yol qəza hadisəsi baş verib. Ölənlərin sayı 177 nəfər, yaralananların sayı 603 nəfər təşkil edir. Bakı şəhər üzrə qeydə alınmış ümumi yol qəza hadisələrinin təhlilinə nəzər saldıqda isə, əsasən 51% sürət həddinin aşılması ilə baş vermiş yol qəza hadisələridir ki, nəticələr ürək ağrıdandır. İkinci yerdə təyin olunmayan yerdən keçən piyadaların avtomobillərlə vurulmasıdır ki, bu da ümumi hadisələrin 47%-dir. Bakı şəhər Dövlət Yol Polisinin şöbə rəisi Vaqif Əsədov qeyd edib ki, ilin əvvəlindən iyul ayının 25-nə qədər təhlükəsizliyi təmin etmə məqsədi ilə reydlər zamanı 393-697 protokol tərtib edilib. Protokolların arasında qırmızı ışıqdan hərəkət edənlərə 7483, sürət həddini aşanlara 3473, piyadaların məsuliyyətə cəlb edilməsi 71000, sərxoş halda avtomobilləri idarə edənlərə isə 1678 inzibati protokol tərtib edilib. Sərxoş vəziyyətdə avtomobil idarə edənlərə qarşı günün qaranlıq vaxtları belə tərəfimizdən xüsusi reydlər təşkil edilməklə aşkar edilən sərxoş sürücülər məsuliyyətə cəlb edilir. Məlumat üçün bildirirəm ki, bugünkü gün ərzində yol hərəkəti haqqında qanuna edilən əlavə və dəyişikliyə görə sərxoş vəziyyətdə avtomobilin idarə edilməsinə görə tərtib edilmiş inzibati protokollar məhkəmələrdə baxılır. Bu rəqəmlər onun göstəricisidir ki, ölkədə qəzaların sayı səngimək bilmir. Hər il olduğu kimi dövlət yol polisləri tərəfindən sürücülər maarifləndirilsə də, qəzalar stabil olaraq qalır. Amma kimə deyirsən, nə yol keçən keçidindən istifadə edir, nə də ki avtobusumuz dayanacağında saxlayır. Burada yada düşən bir misal var. Qanunlar çiğnənmək üçündür. Bu misalda ən çox Azərbaycanda keçərlidir deyəsən. Elbin Quliyev, Yusif Elmanoğlu, Vizyon TV.